Bildiğiniz kimi ötən il neft qiymətlərində kəskin eniş olanda iqtisadi aktivliyin zəifliyinə görə OPEC üzvləri, eləcə də OPEC Plus formatında iştirak edən ölkələr neft istehsalına bir məhdudiyyətlər gətirmişdilər ki, dünya bazarında neft qiymətlərinin deyək ki, stabilliyinə nail olsunlar. Lakin bu ildən etibarən həm qlobal tələbin yüksəlişi ilə, eləcə də bu müharibənin gətirdiyi nəticələrin təsiri ilə neft qiymətlərində kəskin yüksəliş baş verdi. Bu da onsuz da mövcud olan qlobal inflyasiyanı daha da sürətləndirdi. Xüsusən də inkişaf etmiş ölkələr tarixin ən böyük inflyasiya dərəcələri ilə qarşı-qarşıyadır. Digər tərəfdən yüksək neft qiymətləri həm də bir tərəfdən Rusiyanın enerji sferasına qoyulan deyək ki, sanksiyaların təsirini müəyyən qədər azaldır. Çünki bu həm məhdudiyyətlər, istehsalın deyək ki, bəlli bir məhdud çərçivədə fəaliyyət göstərməsi neft qiymətlərinin aşağı düşməsinin qarşısını alır. Qiymətlər getdikcə yüksəlir. Bu da Rusiyaya əlavə deyək ki, valyuta ehtiyatları formalaşdırmağa, cari hesabını inkişaf etdirməyə və rublun stabilliyini qorumağa kömək eləyir. Bu baxımdan sanksiyaların yanında OPEC-in də həmin məhdudiyyətləri aradan qaldırması önəmli bir məsələ idi ki, həm inflyasiya daha da sürətlənməsi, eləcə də bu sanksiyaların Rusiya iqtisadiyyatı, onun maliyyə resursları üzərində təsiri daha qısa müddətdə hiss olunsun və yaxud da ümumiyyətcə daha təsirli olsun. Bu baxımdan hesab edirəm ki, bəli, sizin də qeyd elədiyiniz kimi alternativ mənbələrə ən azı qısa dövr çətinlikləri həll eləmək üçün alternativ mənbələr gündəmdədir. Xüsusən deyək ki, iri neft istehsalçıları, eləcə də Azərbaycan və digər saydığımız ölkələrin də həmin deyək ki, qoyulan kvotaları aradan qaldırması və daha yuxarı istehsal miqyasına keçməsi və qlobal neft qiymətlərinin deyək ki, daha da yüksəlişinin qarşısını almaq üçün və eləcə də qlobal inflyasiyanın daha da sürətlənməsinin qarşısını almaq üçün bir çıxış yoludur. Hesab edirəm ki, burada Səudiyyə Ərəbistanı və digər kifayət qədər böyük neft resursları olan ölkələr kimi, eləcə də sizin saydığınız kimi Azərbaycanın da bu prosesdə öz töhfəsi olacaq. Əhliman bəy, qeyd etdiyiniz kimi burada alternativ olaraq hansı ölkələr olacaq vurğuladınız siz. Və bunun fonunda təbii ki, məlum məsələ artıq bu qərardan sonra bazarda bir narahatlıq da yarana bilər ki, artıq Rusiya nefti bazardan çıxarılır, bir qıtlıq yarana bilər və təbii ki, bu qıtlıq narahatlığı da qiymətə təsir edən bir faktordur. Hazırda Brent markalı neftin qiyməti 110 dollar üzərindədir, Azərbaycan neftin qiyməti 125 dollar üzərindədir. Bu bazarda istəməz qiymətə təsir edəcək kimi bir gözlənti var. Sizcə bu bahalaşma tendensiyası davam edə bilərmi? Bu qərarın qüvvəyə minməsindən sonra. Neft qiymətlərində bahalaşma yaxud da ucuzlaşma tələb təklif məsələləri ilə əlaqədardır. İndi Rusiya üzərinə qoyulan sanksiyalar, eləcə də deyək ki, Rusiyanın neftinin daşınması ilə əlaqəli olan sığorta məsələləri üzərinə qoyulan sanksiyalar, bunlar qlobal neft bazarında bir təkliflə bağlı narahatlıqlar doğurmuşdu və ona görə neft qiymətləri sürətlə artırdı. Burada əsas məsələ təklifi yenidən müəyyən qədər artırmaq və qiymət yüksəlişinin qarşısını almaqdan ibarətdir. Onun üçün də Qərb ölkələrini də biz bilirik, OPEC təşkilatı daxilində Səudiyyə Ərəbistanı xüsusi bir çəkiyə malikdir. Bu baxımdan Səudiyyə Ərəbistanında Qərb ölkələri ilə, xüsusən də Birləşmiş Ştatlarla, Birləşmiş Krallıqla yaxşı münasibətləri var və mütəmadi olaraq Səudiyyə Ərəbistanına bu prosesdə bir liderliyi ələ alıb neft istehsalı üzərinə qoyulan kvotaların, OPEC tərəfindən qoyulan kvotaların aradan qaldırılması yönündə təkliflər edilirdi. Və sonda əvvəl açığı belə bir məsələnin qəbul edilməsi Səudiyyə Ərəbistan buna o qədər də isti yanaşmırdı. Çünki təbii ki, yüksək neft qiymətləri neft ixrac edən ölkələr üçün əlavə imkanlar doğurur. Amma görünür ki, bəlli bir deyək ki, Qərb koalisiyası OPEC və orada lider olan ölkələri bir formada inandıra bilib. OPEC də fərqli bir səbəblər irəli sürsə də, yəni daha qeyri-siyasi səbəblər irəli sürərək neft təklifini artırmaq deyək ki, qərarı verib. Hesab edirəm ki, bu təsirli ola bilər ki, neft qiymətləri daha da artmasın, bəlkə də azala da bilər müəyyən dərəcədə. Amma bir məsələni qeyd eləyək ki, hazırki şəraitdə həm Rusiya enerji
sektor üzərinə qoyulan bu məhdudiyyətlər, eləcə də post pandemiya dövrünün iqtisadi reallıqları, bunlar hamısı neft qiymətlərinin çox da kəskin aşağı düşməsinin qarşısına alacaq. Yəni bir formada neft qiymətləri indi qeyd elədiyiniz miqyasdan çox da aşağı düşməyəcək. Yəni mən düşünmürəm ki 100 dolların altına bu dövrdə və yaxud da yaxınlıqda neft qiymətləri düşsün. Baxımdan atılan bu addım və yaxud da OPEC-lə müəyyən bu əməkdaşlıq şəraitində verilən qərar kvotaların qaldırılması sadəcə qiymətlərin daha da artmasının qarşısını alacaq bir amil kimi çıxış eləyəcək. Burada hər hansı azalma baş verirsə qiymətlərdə, bunun da çox da böyük dərəcədə olmayacağını düşünürəm şəxsən.